Bir xanımdan soruşdum, ağanın şəhadətinin eşidəndə siz nə cür idiniz? Dedilər ki, oruçluq ayı idi. Səhər yeməyi üçün qalxmışdılar. Xəbərlərdə oxudular ki, ağa şəhadətə yetişibdi. Deyirlər, inanmazsınız ki, biz 3 gün heç zat da yeyə bilmədik. O gün yeməksiz oruç tutdular. Yenə iftara hamısı yığılmışdılar Halkalıda Zeynəbiyyə caddəsinə. Orada dayanmışdılar. Hamısı yəni birlikdə ağlayırdılar və yenə də iftarı da heç nə yemədilər. Yenə də oruç tutdular və yenə də oruç tutdular. Və bunu deyəndə yenə də ağlayırdılar. Bir ana idi, uşaqları ilə bərabər qızı, oğlu ailəliklə rəhbər üçün ağlayırdılar və bunu deyirdilər. Mənim deyə biləm, yenə indi də deyəndə tüklərim biz durur, dayanıbdı və belənci bir şəxsiyyəti yəni dərk eləmək, Allaha minnətdarıq, yəni Allahdan çox-çox şükürlü sayırıq ki, bu dövrdə yaşadıq, ağanı dərk elədik. Və inşallah Asiyət Müstəbə xanım idi, ağanın davamçısıdır, onun şəxsiyyətinə tayidir və yəni deyə biləm ki, aslan dalısı aslan gəlibdir və əlhəmdülillah yenə də bu halda yaşayırıq. Cənab Abbaszadə, məni apardınız 9 Əsfənd gününə. Necə istirabla xəbərləri izləyirdik, necə nigaran idik. Bəli, o cür idi. Yəni biz də elə sizə tay, ürəklərimiz yenə də ağanla, rəhbərləndir. Azərbaycandan da bir xatirə ərz eləyim. Azərbaycanda bir dostum var idi. Bu Ərbəyin yürüşündə biz ondan tanış olmuşduq. Ərbəyin yürüşündə olmuşdu bizimlə bərabər. Bu ağanın şəhadətini eşidəndə əvvəldə inanmadı. Yəni dedi ki, beləncə bir şey olmaz. Ağa mütləq diridir və gələcək, xəbərlər gələcək. Bu bir hərbədir filan. Amma yenə xəbərlər ki, gəldi dalısıcan və rəsmiləşildi, rəsmi xəbərlər də gəldi. Bu başladı bir ağlamağa və onun ağlamağı məni də ağlatdı. İndi gəlmişdi, ağanın cənazə mərasimlərinə də toxunmuşdu. Deyə biləm, yəni çox çətindir bu vəziyyətdə İranda. Belə dəhşət kalabalıq oldu Tehranda, Qumda və yenə yarın İraqda olacaq və ağanın dünyada deyə biləm ki, böyüklərin cənazə mərasimlərindən biri oldu bu və bütün aləmdən yığılıblar. Hamı istəyir özlərini yetirsin bura. Yəni ağanın eşqin son dəfə Tahrandakıları gördünüz, son vidaları idi dün və dünən yəni bir dəhşət vəziyyətdə hamı gəlmişdi küçələrə, xiyabanlara ki, ağanla vida eləsinlər. Bir daha da ağanı Tahranda görməyəcəklər. Ağanın neməti Tahranlıların başından getdi və dünyanın yəni hər yerindən gəlmişdilər. Deyə biləm, Türkiyədən, Azərbaycandan, Rusiyadan, Gürcüstandan, Avropa ölkələrindən və Ərəb ölkələrindən İraqlıların ağaya bir məhəbbəti saysızdır. Biz İranlılara taydı. Buna baxmayaraq ki, biz İraqla 8 il savaşdıydıq. Səddam demişdi ki, yarın Tahranlıyam, bugün başlayıram. Öz sözlərini bitirməyək, qutanmışdı. Demişdi, yarın Tahranda deyəcəyəm. İndi eşitsin ki, Bağdadı tətil eləyiblər ağanın cənazə mərasiminə tay. İraqın 8 bölgəsin bağlayıblar, tətil ediblər ki, ağanın mərasimi orada keçiriləcək. İraq belədir. İran-İraqın əlaqələri saysızdır və bu əlaqələr də İmam Hüseyn eşqindəndir. Mən deyə biləm, niyə hamı yığışıb? Ağanın ehtiramı, ağanın belə sayğı göstərirlər ağaya. Bunlar hamısı İmam Hüseyndəndir. Bütün xalqların İmam Hüseynə o eşqi ki vardı. Ağanı belə dəyərləndirirlər ki, İmam Hüseynin bir yolçusu idi, bir davamçısı idi. Ağa nə dedi? Dedi ki,
mən İmam Hüseyn nə demişdi? Demişdi, mənə tay Yazid ilə beyət etməz. Mən də İmam Hüseynin yolun gedənəm. Mənə tay Trumpla və Trumpataylarla beyət etmərəm. Onlarla diz çökmərəm onların qabağında və dik dayanıram. İran xalqı da Aşura dərslərin yaxşı keçirdiribdir. Aşura dərslərin başarırlar və bilirlər nə edəcəklər. Məbus olacaqlar, beysətə yetişəcəklər, yuxarıya gələcəklər və belə də oldu.